Bakının Abbas Mirzə Şərifzadə, Mikail Müşfiq və daha bir neçə küçəsində oxşar bir problem var. İşıq dirəkləri sökülüb, yerində elektrik naqilləri qalıb. Məsələ burasındadır ki, həmin naqillərin üstü bağlanmayıb, yəni təhlükə saçır. Təhlükəsizlik tədbirləri niyə görünmür? Kimdir cavabdır? Növbəti süjetimizdə bu məsələni araşdırmışam. Paytaxtın müxtəlif ərazilərində sökülən işıq dirəklərinin yerində qalan və üstü açıq şəkildə olan elektrik naqilləri təhlükə saçır desək, yanılmarıq. Bu naqillərin üstü niyə açıqdır sualına cavab axtarmağa çalışdıq. Mikail Müşfiq küçəsinə daha aydın olsun deyə söyləyim, Botanika bağına gedən yoldayıq. Burada da işıq dirəkləri sökülüb, yerində isə üstü qapanmayan açıq şəkildə elektrik naqilləri qalıb. Onlar hər an təhlükə saçır. Şərifzadə küçəsində də eyni vəziyyətdir. Naqillərin üstü açıqdır. Niyə bağlanmayıb, bunu bilmirik. Vətəndaşlar bu cür naqillərin həyatları üçün təhlükəli olduğunu bildirdilər. Gecə vaxtı oradan uşaq da keçə bilər, böyük də keçə bilər. Yəni, elektrikin üstü açıqdır, ona görə təhlükədir hər an. Burada hərəkət çox intensiv olur, insanlar keçir, təhlükə yaradır insanlar. Onun üstü bağlansa, adiyyatı qurumlar tərəfindən daha yaxşı olar. Lökbatan qəsəbəsinə gedən yolda açıq şəkildə elektrik naqillərindəki vəziyyəti də görürsünüz. Üstü gülməli bir şəkildə qapadılıb. Plastik qap sanki təhlükəsliyi təmin edir. Əslində, heç təhlükəsliyi də təmin etmir. Məsələ ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinin Şəhər Təsərrüfatı Şöbəsinin müdiri Ayaz Hüseynovun fikrini öyrəndik. İşıq dirəklərinin müxtəlif xarici ölkələrdən gətirildiyini, onların yenidən sifariş edilərək gətirilmə prosesi müəyyən vaxt tələb edir. İşıq dirəklərinin daxilində yerləşən naqillərlə bağlı isə qorunması üçün onların elektrik xətlərindən ayrılır və xüsusi qapaqlarla örtülür. Təəssüflər olsun ki, bəzi hallarda bu qapaqlar oğurlanır. Lakin belə hallar baş verdikdə qurum tərəfindən yeni qapaqlar təmin edilir. Hər halda oğurlanıb deməklə məsələ həll olunmur. Ya onların yerinə yeni işıq dirəkləri quraşdırılmalı, ya da üzərləri mütləq şəkildə qapadılmalıdır. Ən azından vətəndaşların təhlükəsizliyini təmin edib, onların narahatlığına son qoymaq üçün. Rövşən Tahir, İsa İsmailov, Yunis Əhmədli, ATV Xəbər.